Kürdə batan Vaqif Süleymanovun cəsədi batdığı yerdən təqribən 7-8 kilometr aralda, çayın Zərdabın Pərvanlı kəndi ərazisindən keçən hissəsində tapılıb. Burada isminlə dururuq, gecə gündüz burada öz qohum qarabəmiz, kənd cəmaatı, qohum qarabamızda, yəni burada növbə ilə gözləyirik. Səhər üzü saat 4-5-ə işləmiş, ismin yoldaşlarımız baxıb ki, suyun üzündə Vaqif meydi çıxıb suyun üzünə. Sonra uşaqlar kömək eləmişik, keçib bu yüzdə gəmi ilə götürmüşük. Uşaqla bir yerdə batmışdı, yəqin ki, çox güman ki, suyun altında onun qolları açılıb, biraz belə açıq tər idi qolları götürəndə biz onu. Orada yəqin uşaq çıxıb da qolun arasından. Körpəyə post qurmuşdu, uşaqlar durmuşdu. Gəldilər, görüblər, gəmi ilə getdik, götürüblər, qırağa çəkiblər. Fövqəladə Halların Nazirliyinin əməkdaşları yer çıxardıblar, gətdik dəfin elədik. Qeyd edək ki, aprelin 12-sində 6 yaşlı Səma Süleymanlı suya yıxılıb. Uşağın atası Vaqif Süleymanov qızını xilas etmək üçün onun ardınca suya tullanıb. Nəticədə ata və qızı suda boğulub. Səma ailənin böyük övladı olub, ondan kiçik 3 yaşlı qardaşı var. Hazırda Səma Süleymanovanın axtarışları davam edir. Faktla bağlı araşdırma aparılır.